Başta xatirə müəllimə olmaqla bütün müəllimələrimi Müəllimələr günü münasibəti ilə təbrik edirəm. Bizim üçün ən dəyərli olan sizsiz. Müəllim bir şama bənzər, özünü əridərək şagirdlərinə işıq verər. Gələcək gənclərin, gənclər isə müəllimlərin əsəridir. Bayramınız mübarək olsun, əziz müəllimlər. Əziz müəllimlər, biz sizin Müəllimlər günü münasibəti ilə təbrik edirik. Biz sizin sayənizdə gələcəyimizə uğurlu addımlayırıq. Əziz dəyərli müəllimə, nə yaxşı ki varsınız. Sizi Müəllimlər günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Bütün müəllimələrimizi təbrik edirəm. Müəllimələr kitabdan deyil, ürəkdən öyrədirlər. Müəllimlər gününüz mübarək. Bizim hər birimiz elmi dərəcəmizdən, təhsil səviyyəmizdən, biliyimizdən asılı olmayaraq bütün nailiyyətlərə görə müəllimlərə, məktəbə borcluyuq. Bayramınız mübarək, əziz müəllimlər. Şəxsiyyəti valideynlərin bir səhvdən tərbiyədir. Keçmişi öyrədən, gələcəyi qurandır müəllim. Sizi çox sevirik. Müəllimlər gününüz mübarək. Müəllim həyatımıza çıraqdır. Həyatıma çıraq olan müəllimlərimiz, bayramınız mübarək. Müəllim bu adam mənasıdır. Onun hər ürəkdə öz yeri vardır. Odur inancısı, gənc nəsillərin. Fikri, düşüncəsi, bilik, bahardır. Müəllim bu adam inancısından desən. Nə sözün tükənər, nə qəlbin uçsar. Ona canımı da nə qurban desən. Bir şair müəllimə buna haqqı var. Müəllimlik dünyada ən çətin, eyni zamanda ən şərəfli və ən gözəl peşədir. Bayramınız mübarək, əziz müəllimlər. Əziz müəllimələri, mən sizi ürəkdən təbrik edirəm. Qarşıdan gələn müəllimlər günündən sizə sizi ürəkdən təbrik edirəm və mən sizə şeir həsr etmişəm. Bəxtiyar Vahabzadə müəllimə şeirə. Əldə qələm tutmağı bizə sən öyrətmişsən. Möhkəm addım atmağı bizə sən öyrətmişsən. Heç zamanı unutmadık böyük əməyini biz. Ey mahriban dostumuz, əziz müəllimimiz, gəlib doğma məktəbə biz səndən dərs alırıq. Alışırıq zəhmətə, bu yatır uzanırıq. Əziz müəllimlərimiz, ailəm həkim vəkil, hakim sizin əməyinizin bəhrəsidir. Müəllimlər gününüz mübarək, sizi çox sevirik. Müəllim yeni doğan günəş kimidir. Ətrafı çırpandıranaq, qaranlığa meydan oxuyur. Müəllimlər bayramımız mübarək. Müəllim bir şama bənzər. Özünü öyrədərək başqalarına işıq verir. Əziz müəllimlər, müəllimlər gününüzü təbrik edirəm. Əziz müəllimlər, sizi 5 oktyabr Müəllimlər günü münasibəti ilə ürəkdən təbrik edirəm. Müəllimlər, yeni nəsil sizin əsəriniz olacaqdır. Sizə hamımız çox borcluyuq. Dünyanın ən şərəfli peşəsi müəllimlikdir. Əziz müəllimlər, bayramınız mübarək olsun. Müəllim keçmişin əmanətçisi, gələcəyin qurucusudur. Əziz müəllimlərimiz, gününüz mübarək. Müəllimlik bir şama bənzər. Özünü əridərək başqalarına işıq verər. Əziz müəllimim, bayramınız mübarək olsun. Bir aydınlıq sabahları hazırlayan bütün müəllimləri Müəllimlər günü münasibəti ilə təbrik edirik. Əziz müəllimlər, sizi 5 oktyabr Müəllimlər gününüzü münasibəti ilə sizi təbrik edirəm və sizə bir şeir təqdim etmək istəyirəm. Ən şərəfli peşədir müəllimlik peşəsi. Bu həyatda müəllim yetişdirər hər kəsi. İlk olaraq yazdırar bizə ana kəlməsi, öyrədir o sevməyi, ananı həm vətəni. Sən uşaq könlümün eşqi, ilqarı, andısan ustadım, dostum, yoldaşım. Bunun üçün müəllim adını daşıyanların önündə hörmətlə əyilir başım. Bir gün Aristoteldən soruşdular. Sənin üçün ən dəyərli varlıq müəllimlərindir, yoxsa valideynlərin? Aristotel cavab verdi. Valideynlərim məni göylərdən yerlərə indirib, müəllimlərim isə məni yerlərdən göylərə qaldırıb. Gələcək gənclərim, gənclər isə müəllimlərin əsəridir. Müəllim keçmişi öyrədən, gələcəyi qurandır. Əziz müəllimlər, sizi Peşə Bayramı münasibəti ilə ürəkdən təbrik edirəm.